Salam dovşan həvəskarları. Günlərin bizim menyumuzda dovşan ətinin kababıdır. Gözəl bir qida. Bugün kəsmişəm inşallah. 2 dənə dovşandır. Bunun yarı hissəsini pişirəcəyim, yarısını saxlayıram haşlama üçün. Buyurun, baxın. Mən bu dovşan ətini sizlərə də məsləhət görərdim, qardaşlar. Gözəl qidadır. Valla, toyuqdansa, butdansa və hansı ki müəyyən qidalar var ki, o zamorojo onlardansa, yəni bu dovşan əti onlardan 1000 qat üstündür. Buyurun, baxın, bax, gözəl ağ tikələri var, bax, ağab, bax. Yəni bu qidanı istifadə eləmək, yəni hamı üçün, yəni məsləhət görərəm şəxsən mən. Bir dovşan həvəskarı, dovşan saxlayan kimi. Yəni, bugün bu dovşanı saxlamaqda məqsədim mənim yəni, satmaq deyil. İmini öz ət tədarükümü ödəmək üçün. Gözəl qida. Ən azından ayda bir 3 dəfə, 4 dəfə bu beləncik vəziyyətdə pişirib yemək gözəl şeydir, qardaşlar. Şəkər xəstəsinə, yəni az yaşlı uşaqlara bunu yeməyi məsləhətdir. Yəni, gözəl qidadır. Bir sözdən, Allah-u Teala sizlərin də manqalın həməşə içində hansı bir ət növ olsun, yandırsın. Hansı bir ət növ olsun, sizlərə də qismət olsun. Evinizdə həməşə ruzu bərəkət olsun. Evinizdə həməşə gözəl tələmlarla nuşicanlıq eləyəsiniz. Sağ olun, var olun, qardaşlar. Sizlərə də məsləhət görərəm.